Bugün saat 10:17 radələrində Bakı-Şamaxı yolunun 21-ci kilometrində yol nəqliyyat hadisəsi olub. Baş Dövlət Yol Polis İdarəsinin şöbə rəisi Rövşən Tağıyevin mətbuat aza verdiyi məlumata görə, Allahverdiyev Vüqar Vahidoğlunun idarə etdiyi İsuzu markalı 77JD 470 nömrə nişanlı yük avtomobili piyada zolağından yolu keçməkdə olan 1996-cı il təvəllüdlü Əzəm Məmmədova Əfsanə Aydın qızını və onun 3 yaşlı qızı Əzəm Məmmədova Aylin Murad qızını vurub. Nəticədə ana vəfat edib, az yaşlı qızı xəsarət alıb. Faktla bağlı araşdırma aparılır. Bir daha bütün sürücülərdən xahiş edirik ki, yollarda sürət həddinə ciddi əməl etsinlər, sükan arxasında telefondan istifadə etməsinlər və piyada keçidlərinə yaxınlaşdıqda diqqətli olsunlar. Nəzərə alsınlar ki, yolda ani bir diqqətsizlik sonda ağır bir faciəyə səbəb olar, Rövşən Tağıyev bildirib.